Qarabağda faydalı qazıntı yataqlarının qanunsuz istismarı əleyhinə Xankəndi-Laçın yolundakı etiraz aksiyası artıq 45 gündür ki davam edir. Havanın soyuq və şaxtalı olmasına baxmayaraq, ekofəallar və qeyri-hükmət təmsilçiləri nümayəndələri yüksək fəallıq, iradə və əzim nümayiş etdirirlər. Aksiyanın keçirildiyi yoldan Rusiya sülh məramlılarının və Beynəlxalq Qırmızı Xaç Komitəsinin humanitar məqsədli avtomobillərinin sərbəst keçidi bugün də təmin edilib. Bu bir daha onu sübut edir ki, yol humanitar məqsədlər üçün açıqdır. İndi biz Şuşaya bağlanırıq. Əməkdaşımız Elnur Tofiq bizdən birbaşa bağlantıdadır. Salam Elnur, buyurun eşidirik sizi. Salam Halidə, hər vaxtınız xeyirli olsun. Bəli, artıq 45-ci gün yarı olur ki, Laçın-Xankəndi yolunun Şuşadan keçən hissəsində etiraz aksiyaları davam edir. Hazırda biz yolun Xankəndinə olan istiqamətində dayanmışıq və əks istiqamətdə də eyni mənzərədir. Və aksiya iştirakçıları yenə şüarlar səsləndirirlər, tələblər irəli sürürlər. Baxmayaraq ki, artıq 45-ci gündür, amma onların tələbləri hələ də yerinə yetirilməmiş qalır. Tələblər isə dəyişimin ərazilərimizə törədilən ekoloji terror mütləq şəkildə dayandırılsın. Gün ərzində, ötən günlərdə olduğu kimi yenə avtomobillərin keçidini biz qeydə aldıq. Bu saata qədər ümumilikdə 46 avtomobil bu ərazidən heç bir məhdudiyyət olmadan hərəkət etdi və onların hamısı Rusiya sülh məramlı kontingentinə məxsus təminat, təchizat və minik avtomobilləri idi. Və aksiya iştirakçılarının bəzi nailiyyətləri də var. Artıq 45-ci gündür ki, bu yoldan qanunsuz yüklərin daşınması dayandırılıbdır. Və bildirmək istəyirəm ki, həmçinin ötən həftə çoxlu sayda xarici media nümayəndələri bu əraziyə gəldilər və buradakı vəziyyətlə yaxından tanış oldular. Və elə hazırda məndən sonra bir xarici jurnalist siz görürsünüz. Bugün Fransa'dan ve Belçika iki jurnalist bu araziye gelip ve onlar da hadiseyi yerinde ışıklandırmak istiyorlar. Ve yine görürsünüz, çekiliş yaparırlar ve eğer imkan olacaksa onların bu reportajdan sonra fikirlerini öğrenmeye çalışacağız. Çünkü demek İtalya, İspanya, Birleşmiş Krallık, Rusya, Macaristan, Türkiye, Kürcistan'dan gelen jurnalistler de biz həm söhbət olduq. Onlar çəkim sonrası, yəni materiallarını hazırlayandan sonra, buradakı vəziyyətlə yaxından tanış olandan sonra bizə bildirdilər ki, biz bura gələrkən bu fikirlə gəlməmişdik. Əslində onlar da beyinləri fake informasiyalarla dolu gəlmişdilər ki, bu yol bağlıdır, buradan avtomobillərin keçidi mümkün deyil. Bilmirəm, indi Fransadan və Belçikadan gələn jurnalistlərin fikirləri necə olacaq? Ən əsas odur ki, artıq bu gənclərin, ekofəalların səsi kifayət qədər eşidilir və tələblər də dəyişmir. Onlar bugün artıq biraz da qətiyyətli, biraz da belə deyək, qətiyyətlə, ümumiyyətlə dinc mübarizə və mücadilələrini davam etdirirlər və dünyaya səslənirlər ki, kifayət qədər qurumlar var məhz ekologiya ilə məşğul olan. Qoy onlar da bizə dəstək versin. Ekoloji fəlakətdən zərər çəkən insanlar var bəşəriyyətin hər nöqtəsində. Onlar bizə dəstək versinlər. Çünki bizim tələblərimiz yalnız bu fəlakəti dayandırmaqdır. Bu artıq lokal bir fəlakət deyil, regional bir fəlakətdir və bu region üçün təhlükədir və bərpa olunmayan bir təhlükədir. Çünki bunun qarşısı vaxtında alınmasa, elə bizə, regionumuza böyük fəlakət gətirəcək. Aksiya isə hələ də davam edir. Bayaq bildirdiyim kimi, iki jurnalist gəlib orada. Elşad, zəhmət olmasa, məndən sağda olan jurnalisti də göstər və bu iki jurnalist də bugün bura səfər etdilər. Aksiyanı görürsünüz, işıqlandırırlar, fotolar çəkirlər, videolar çəkirlər. Yəqin ki, aksiya iştirakçılarının fikirlərini də öyrənəcəklər. Ümumi statistikaya baxdıqda isə bugünə qədər mindən artıq avtomobil aksiyaların keçirildiyi yerdə heç bir məhdudiyyət olmadan hərəkət edib. 90-dan artıq erməni əsilli vətəndaş, mülki insan bu yoldan tam sərbəst şəkildə istifadə edib ki, yəni onlar üçün də heç bir məhdudiyyət olmayıb. Yəni bu aksiya dinç xarakter daşıdığı biz real kadrlarla, real görüntülərlə təqdim etmişik. Alə
Ona da hələ də qarşıda xəbər saatlarımız var. Ona qədər əgər bu jurnalistlərin fikirlərini öyrənə bilsək, əlavə məlumatlarla birlikdə onların fikirlərini də sizə və tamaşaçılarımıza çalışacağıq ki, çatdıraq. Bizdən hələlik bu qədər. Sözü yenidən sizə bıraxırıq Halidə. Təşəkkür edirik Elnur ətraflı məlumata görə.